Salam. 27 il bundan qabaq imzalanmış. Sonralar Azərbaycanında əsri müqaviləsi adlandırılmış və bugünkü güclü və qalıb Azərbaycanın real iqtisadi, siyasi mənzələsini formalaşdırmış. 11 ölkənin qol qoyduğu həmin o epokhal sənədin imzalandığı günü və o günün ovqatını mən çox yaxşı xatırlayıram. O zaman gənc jurnalist kimi həmin tədbirdən mətn hazırlayım deyə sənədin imzalandığı məkana getmişdim. Sonralar Azərbaycanın taleyini dəyişəcək bu imzalanma törəninin o illər oturacaqları belə yumuşaq desəm yəni olmayan sovet zamanı tikilmiş Gülistan sarayında keçirilməsinin özü belə ən azı Azərbaycanın gələcəyini müstəqil görmək istəməyən qulvələr üçün inqilabı bir addım idi. O hərfədə adını bu gün etik səbəblərdən çəkmək istəmədiyim müəyyən ölkələrin xüsusi xidmət orqanlarından tutmuş 5-ci kolonların bəlli adamları və kəsib Azərbaycan reallığında xərcilənən ancaq Azərbaycan ünvanlı çirikli maliyyə açıq açığına Bizim əleyhimizə işləyirdi. Azərbaycanın bir müstəqil dövlət kimi sabahını təmin etmək üçün Qərb ilə neft sazişi imzalayacağı o zaman üçün yeni fikir deyildi. Zaten Qarabağda bunu eləməyəkdə əlimizdən almışdılar. Bizi özlərindən aslı etmək üçün Heydər Əliyevə o zaman böyük təzyiqlər vardı. Sənədin imzalandığı günü hamı gözləyirdi və gözləyənlərin əksəriyyəti də bu günü uzatmaq üçün dəridən qabıqdan çıxırdı. Və elə məsələ də bundaydı. Hamı Bu dönüş gününü gözləyirdi deyə sənədin imzalanacağı və Azərbaycana müstəqillik qarançəsi verəcəyi gün uzanırdı. Əslin kontraktına imza atan bütün ölkələr və onların yerində bu sənədə qol atan nümayəndələr əlbəttə ki Azərbaycana öz milli maraqları zəmrində gəlmişdilər. Tədbirin ümumiyyətlə alınmasını istəməyən qüvvələr də o ərəfədə az değildi. Yaxşı xatırlayıram ki o zaman sərhədyanı ölkələrin mediası Azərbaycanın sənəddə istinad elədiyi neft yataqlarının qısır olduğunu, quyularda neft ehtiyatlarının olmadığını Azərbaycanın ümumilikdə neft saziçi müəssisəsi ilə bləf etdiyini gündəmə gətirmişdi və bir çox yerli media nümunələri də həmin yazıları Azərbaycanda tirajlayıb gələn qulaqlara belə paylaşmışdılar. Bax belə çətin, maddi baxımdan miskin bir şəraitdə Heydər Əliyevin əsin kontrakta adlandırdığı həmin o məşhur sənədi o zaman dünya güclərinə imzalada bildik. Və sonra Heydər Əliyevin qurduğu əvvəlcə bir dövlət olaraq iqtisadi zəmində güclən, sonra digər problemlərini ancaq özünə güvənərək həll et strategiyası 2020-ci ildə Şuşanın və cümlə Qarabağın geri alınması ilə nəticələndi. 44 günlük azadlıq savaşının təməli də mənim fikrimcə həmin o zaman imzalanmış olan neft kontraktından qaynaqlanırdı. O gün Ermənistan 30 il geri, Azərbaycan isə 30 il irəli addım atmış oldu. Qarabağ'ı bizdən zorla alıb sonradan terror ilə, baskı ilə Azərbaycanı bir ölkə olaraq məhv eləməyə çalışan qüvvələrin fikri əlbəttə ki, sərvətimizə sahib çıxmaq idi. Biz isə o illər güclənərək Qarabağdan geri çəkilib zamanı gözlədik və bu illərdə müstəqil dövlətimizi qura bildik. Ordumuzu yaradıb ermənlər onun açansa səhv eləyəcəyi anı gözlədik və bu an gəldi. Azərbaycana qalib olmaq şansını da neft kontraktları verdi. Və bu baxımdan 27 il bundan əvvəl imzalanmış olan əsrin kontraktı sənədinin mahiyyəti bizim üçün çox dəyərlidir. Bir deyil, iki əsrin kontraktı ağırlığındadır.